Herkes onu fenomen kimi tanır. Həm idmançıdır, həm bloggerdir. Bugünləri Rövşən Əhmədovun toy günüdür. Biraz gecikdi, yüzüllü sayasız. Başına ne düşmürsünüz? Biraz ehtiyat edirəm açıqı. Nədə? Ay ata, gəl bura. Niyə səbləşmisiniz? Ha, gec gəlirdin, ha? Sizin yolbaşınız dedi ki, ola bilsin Rövşən desin ki toyunda, ama son anda imtina etsin toyda. Ola, onun her şey gözləmi ola. Oğul mənimsə mənə alır. Çölət çıx, açıdır çölət çıx, foyaya çıx, heç eləmirəm, qorxma. Bəylə gəlin, hələsi telefonla danışırlar, elə bir ki toya gəlməyibdir. Neftçalanın ən gözəl xanımını almışam. Buradan etiraf edirəm ki, biz nə az, nə çox 8 il bu günü gözləmişik. Yəni bu qədər ildən sonra qovuşmuşamsa sənə, yəni səni çox itirmərəm. Çox sevirəm səni həqiqətən. Mən ona söz verirəm ki, bu avtomobili ona hədiyyə edəcəm. Yəni nəsə hədiyyə etməsə də onun varlığı mənim üçün hər şeydir. Yanımda olsun mənim üçün hər şeydir. Sən mənim gözəlim, sən də bilirsən, sən mənim həyatdakı ən dəyərli insanımsan. Sən, yəni bu güllərin gözəlliyi belə sənə gözəlliyin yanında solğun qalır. Həqiqətən şirinimsən, böcəyimsən, hər şeyimsən mənim. Rövşənin deməli bir müddət mübahisə etdiyi, hətta əvvəlxə döyüşdüyü bax burada tərəf müqabilində gəlib bura Rövşən. Yenə başladı. Dava eləməyə gəlmisiniz? Yoxdur. Bu səbəb təbrikə gəlmiş. Təbrik edirəm. Mərhaba, dava da salmarsan toyda. Səid var, yoxdur, ona görə deyirəm. Sənə görə yox. Dəqiq. Rahid, eşsən məni. Gördünüz ki, dava da eləmək istəyir. İmkan vermir.